Bu gün Azərbaycanda 576 nəfər koronavirusa yoluxub. 6 nəfər infeksiyanın qurbanı olub. Ümumiyyətlə son zamanlar ölkədə infeksiya yoluxma sayında artım müşahidə olunmaqdadır. Mart ayının əvvəlindən başlayaraq gündəlik yoluxma sayı təqribən 400-450 arası təşkil edir. Bəs nədir bu yoluxma sayında artımın səbəbi? Təbibin infeksion xəstəliklər üzrə işçi qrupunun rəhbəri həkim infeksionist Vasif Əliyev bildirir ki, hər bir qapanmalardan sonra azalma, yumşaldılmalardan müəyyən müddət sonra isə COVID-19-a yolxanların sayında artım müşahidə olunur. Əgər insanlar təmas sırasında qoruyucu vasitələrdən düzgün istifadə etmirlərsə, rəqəmlərdə müşahidə olunan bu artım da gözlənəndir. Doğru maska taxılmalıdır. Bunun üçün tibbi maskalar var, hansı ki, onları cərrahi maskalar deyirik ə e, bu maskalar qoruyucu maskalardır və təbii ki, xəstəxana şəraitində artıq e, N95 maskalar var ki, bunlar e, artıq tibbi personal tərəfindən istifadə olunur e, və maskaları bəzən biz uzun müddət istifadə edirik. E, çünki maskalar e, istifadə müddəti var və bunun istifadə müddəti 6-8 saatdır tibbi maskanın ancaq bəzən insanlar onu günlərlə istifadə edir. Təbii ki, belə bir maska yarasız saladır və yarasız maskanın artıq hər hansı bir qoruyuculuğu da qalmır. Bu baxımdan da doğru maska istifadəsi, doğru zamanda istifadəsi Bu çox önəmlidir. Yəni bunu da vətəndaşlar nəzərə almalıdır. Vasif Əliyev bildirdi ki, yararsız maska təkrar istifadə olunduğu zaman o insanın nəfəs almasında çətinlik yaradır. Eyni zamanda maskanın xarici tərəfi virusla örtülür ki, bu da əl təması vasitəsilə insana asanlıqla infeksiya yoluxdurur. Qeyd edə ki, bəzi insanlar parça maskalardan istifadə edir. Lakin Vasif Əliyev bildirir ki, insanların bu maskalardan istifadəsi tövsiyə edilmir. Çünki onun hər hansı qoruyucu funksiyası yoxdur. Artıq 1 ildən çoxdur ki, təkcə Azərbaycan deyil, bütün dünya ölkələri COVID-19 infeksiyası ilə mübarizə aparır. Və son 1 ildə dəyişməyən qaydalar var ki, bu da virustan qorunma yollarıdır. Bu qaydalara xüsusilə qarşıdan gələn bayram günlərində əməl edilməsi olduqca vacibdir. Və hətta yaxşı olardı ki, hər bir insan bayram günlərini öz evində keçirsin baxmayaraq ki ölkəmizdə artıq yanvarın 18-dən etibarən koronavirusa qarşı vaksinasiya prosesinə start verilib, lakin hələ də COVID-19 problemi həll edilmədiyindən ara məsafəsinin qorunması, tibbi maskalardan və dezinfeksiya edici maddələrdən istifadə qızıl qayda olaraq qalmalıdır.